Aray Kartonyan, sən ön xəttdə deyilsən. Bunkerdə gizlənmişdin. Və səni Azərbaycan Silahlı Qüvvələri bunkerdə də tapdılar. Və dəqiq endirilmiş zərbə nəticəsində Aray Kartonyan ağır şəkildə yaralıdır. Gəncəyə görə Azərbaycan digər şəhərlərinə qarşı törədilmiş bu cinayətinin cəzasını aldın. Desin ki, mən Azərbaycan ərazi bütövünü tanıyıram, desin ki, Azərbaycan xalqından üzr istəyirəm və desin ki, Qarabağ Ermənistan deyil.